Erməni tərəfdə döyüşən Kürt terrorçu ordumuza əsir düşüb. Kanal 13 Mikayelian Albert'in açıqlamasını sizə təqdim edir. Sentyabr 2001-ci il tarixdə Şirak vilayətinin Artik şəhərində doğulmuşam. 2019-cu ilin dekabrında hərbi xidmətə çağırılmışam. Gümrü şəhərində xidmət etmişəm. Orada 6 ay faqotdan istifadəyi öyrəndikdən sonra kiçik çavuş rütbəsi almışam. Bundan 6 ay sonra Martuni şəhərində yerləşən hərbi hissəyə göndərilmişəm. Hərbi hissədə Kürd əsillilərdən ibarət 1500 nəfər var idi. Orada muzlular hər ay 600 dollar pul alırdılar. Onlar yalnız öz dillərində danışırdılar. 10-15 nəfərlik muzlular yerli şəraiti öyrənirdilər və döyüşə hazırlaşırdılar.